Bura Şamaxının ən qədim küçələrindən biri olan Sarı Torpan məhəlləsidir. Təəssüflər olsun ki, yağışlı havalarda insanlar çox çətinliklə bu yol gedib gəlirlər. Gördüyünüz kimi avtomobillər yolda qalır. Bax, daha hər gününüz belə. Bax, görürsən bura, bax. Üstdən başlayın. Bura bax, şu fakt bura göz qabağın. Enişli yoxuşlu yollarda batıb qalan avtomobillər saysız hesabsız palçıqlı çalalar. Bu görüntülər Şamaxının mərkəzi küçələrindəndir. Sarı Torpaq, Mirzə Məmməd Həsən və Səttar Bəhlulzadə küçələri öz qədimliyi ilə seçilsə də, yollardakı problemlərin özü artıq tarixə çevrilib. Texnika işləmir, zibil maşını gəlmir, 3 aydan bir zibil maşını gəlir, yolumuz pisdir, gələ bilmirik. O küçədən getmək olmaz, bazardan gəlirik, taksi gəlmir. Təcil yardım, xəstə oluruq, təcil yardım gəlmir ki, o küçəyə düşmək olmur. İkinci dəfə remonta gedəcək. Yanğın söndürənə zəng eləmişdi, yanğın var idi, dedi, mən gələ bilmirəm, mən necə gəlim ora? Mən göz açanda 60 yaşım var, bu məhlənin yolu belə olur. Aydan nə qədər maşının üstünə xərc qoyuruq, maşınımız sıradan çıxır, peredok sıradan çıxır. Nə qədər xərc qoyuram mənim onun üstünə. Bu haçına kimi belə olacaq. Çətindir də, çox çətindir. Xəstə adamam, çağıram, təcili yardıma gəlmirlər. Bu deyil, şikayət düşmək olmur. Su gələndə basır evləri, ondan sonra zaman gedib gələ bilmirik. Taksi maksı baha qiymətə gəlir. Xaç ölüşüb cəmat adından bu məhəlləni də bir asfalt eləyəsiniz. Sakinlər deyir ki, küçələr mövcud olduğu gündən bugünə qədər asfalt yolu olmayıb. Nə şikayətlərinə baxan var, nə də səslərini eşidən. Dəfələrlə hər yana məlumat vermişik, yəni ki, yazılı da şifahidə. Ancaq bir addımlıqda da olsa, icra hakiminin bir addımlığında da olsa, Heydər Əliyev Nətər Mərkəzinə, Heydər Əliyev Parkımın bir addımlığında da olsa, bunlar, bu məhlə gözdən uzaq, könüldən iraq bir məhlədir. İcra hakimiyyətinə zəndə müraciət olunur. Ərzələr yazılıb, bu sənə cavabı görəcə nə olacaq axırı. Vəd verirlər ki, asfaltlanacaq. Sarı Torpaq deyiləndə Şamaxı Sarı Torpaqla tanınır, Sarı Torpaq məhləsi ilə tanınır. Bu dahilər yetişdirən məhlələrdir. Qədim Şamaxlar bu məhlələrdə yaşayır. İşdə burada təsadüfən pajarın olmuş olsa, buraya pajarın da girə bilmir. Çünki qıraqdan gələn maşınların heç biri buraya girmək niyyətində yoxdur. Gəlirsə də gəlib deyənir ki, mən oraya getmirəm. 2008-ci ildən bugünkü günə qədər 4 icra başçısı olub, hər birinə bu məhlənin sakinləri adından ərizələr, şikayətlər daxil olub. Biri də buraya ayağını atıb baxmıyor. Vallah mən müəlliməm, mən məktəbə gedəndə dəfələrlə ayağımı gedib məktəbdə sinif otağına girməmiş təmizləyirəm, xəcalət çəkirəm, elə bir ucqar kənd yerindən gəlirəm. Hər səhər mən işə gedirəm, hər səhər işə gedəndə iki cüt ayaqqabı ilə gedirəm, biri ilə gedirəm, yolun qırağında dəyişib o biri ayaqqabımı giyinirəm. İki cüt ayaqqabım olur, birini salafana qoyub aparıram asfaltın qırağına. Orada bu ayaqqabıları, palçığa batan ayaqqabıları çıxardıb oraya qoyub, o birisi ayaqqabıları giyinirəm. Öyrəndik ki, şəhərin su kanalizasiya sisteminin yenilənməsi zamanı küçəyə su ötürücü qurğuları qoyulmayıb. Bu səbəbdən də sel küçələrdə dağıntılara səbəb olub. Yağış yağır, həyətlərə dolur. Yağış yağır, yolu uşaq keçə bilmir. Xırdı uşaqlar da gəlirlər, yağış az qalır, uşağı yumbaladıb aparar. Basırıq qapını ayırır, qapıdan gedib buramı, qapını sındırıb gedirlər. O deyə o qapının faktı bir dəfə göstərir, o qapını göstərir. Qapını bir dəfə sındırır, sel oradan gedirdi. Məli, bunlar bu rayonla maraqlanmıraq. Cavab budur. Ölkənin sosial-iqtisadi inkişafı dövlət proqramına nəzərdə tutulub, yolların təmiri başlanılacaq. 2008-də də bu cavabı almışıq, 2013-də də, 2018-də də, 2019-da da bu cavabı bir də təkrar edirik. Eyni cavablardır. Məsələ ilə bağlı Şamaxı rayon icra hakimiyyəti ilə əlaqə saxladıq. Qurumun şəhər icra nümayəndəsi Asif Şirəliyev bildirdi ki, şəhərdə asfaltlanma işləri davam edir və yaxın bir il ərzində adı çəkilən küçələrdə də abadlıq işləri aparılacaq. Yol mədəniyyətdir. Bir ildə gözləsək, bəlkə bu mədəniyyətin Şamaxı küçələrinə gəlib çıxdığını görə bilərik.